Aprelin 7-si və 8-ində Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovla İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan arasında telefon danışığı baş tutub. Danışıq zamanı mövcud narazılıq və anlaşılmazlıqlarla bağlı müzakirə aparılıb. Anlaşılmazlıqların aradan qaldırılması üçün danışıqların davam etdirilməsinin vacibliyi vurğulanıb. Tərəflər qarşılıqlı şəkildə hər iki ölkənin ərazi bütövlüyü və suverenliyinə hörmətlə yanaşdıqlarını bildiriblər. Bir məqamı diqqətə çatdıraq ki, Xarici İşlər Nazirliyi başçılarının danışığı Türkiyə və İran prezidentləri Rəcəb Tayyib Ərdoğanla İbrahim Rəisi arasında telefon danışığından sonraya təsadüf edir. Ekspertlər tərəflərin müzakirələrə başlamasını Azərbaycan-İran arasında buzların əriməsi kimi dəyərləndiriblər. Keçmiş Xarici İşlər Naziri Tofiq Zülfüqarov bildirib ki, diplomatik və siyasi həmlələr nəticə vermir. Çünki Azərbaycan özünü müzəffər xalq kimi sübuta yetirib, təhdidləri qəbul etmir. Bizim çox geniş ticarət və iqtisadi əlaqələrimiz var. Humanitar baxımından gedişləriniz çox güzəl. Bu baxımdan gərginlik heç kəsin, heç bir tərəfin xeyrinə deyil. Və normal haldır ki, Xarici İşlər Nazirləri bu məsələləri müzakirə edindiyi çıxış yolları axtaracaqlar. Bəlkə də bu danışıqlar, bu təmaslar nəticəsində bəlli olacaq ki, İranı narahat edən məsələlər nədir? Politolog deyib ki, İranın narazılığının səbəbini heç kəs başa düşmür. Bizim narazılığımızın səbəbi odur ki, İran Ermənistanla münasibətləri qurur ki, Azərbaycana qarşı şəkildə. Təbii ki, Azərbaycan qəbul edir. O biri tərəfdən Azərbaycan istənilən tərəf və istənilən dövlətinə əlaqə qura bilər. Amma bu heç nə deməkdir ki, İrana qarşıdır. Misal üçün, Azərbaycan trail əlaqələri, Azərbaycan müdafiə məsələlərdə və digər məsələlərdə İsraillə əməkdaşlığı çox yaxşı nəticələr verir. Yəni, bu baxımdan geniş şəkildə bu mövzuların müzakirəsi hesab edirəm ki, hansısa bu gərginliyin aradan götürməsinin yolları daha da müəyyən olunacaqdır. Qeyd edək ki, son zamanlar Azərbaycan və İran arasında diplomatik gərginlik davam etməkdədir. Sücayət Mehdi, İsmail Qocayev, Şərq TV.